Komşuda kız sevenin. Bir küçədə hər səhər qarşılaşır qız oğlan. Qonşular da bu zaman baxarlar oğrun-oğrun. Heç sinədə bu qədər düyün olmaz, dağ olmaz. Qonşuda qız sevənin ürəyində yağ olmaz. Qovuşubdu bağ-bağa, eyvanlarsa üzbə-üz. Oğlan sözü fikri düz düşünər gecə-gündüz. Amma ki danışmağa dil olmaz, dodaq olmaz. Qonşuda qız sevənin ürəyində yağ olmaz. Səhər bağdan çıxar qız, tellərinə gül düzər. Qonşusundan gen gəzər, ürək yaxar, can üzər. Baxar oğlan qərarsız, heç damağı çağ olmaz. Qonşuda qız sevənin ürəyində yağ olmaz. O sarmaşıq, o eyvan tez-tez dəyər gözünə. Baxar qızın üzünə, deyər özü özünə, bu qədər yaxın olan, bu qədər uzaq olmaz. Qonşuda qız sevənin ürəyində yağ olmaz.